3 gün ərzində əvvəlcə atasını, daha sonra isə anasını itirən Azərbaycanlı skripka ifaçısı, əməkdar artist Səlim Abbasov valideynlərinin ölümündə həkimləri ittiham edib və onları qeyri-peşəkar adlandırıb. O, bu barədə sosial şəbəkələr vasitəsilə yaydığı videoda bildirib. Musiqiçi valideynlərini şəkərli diabetdən əziyyət çəkdiyini deyib və onların koronavirusa yoluxmadığını iddia edib. Səlim Abbasov onun adından istifadə edib, koronavirusun təbliğ edildiyini bildirib.